Dövlət başçısının Bakı şəhərində park və xiyabanların əsas təmiri və yenidən qurulması ilə bağlı tapşırıqlarına əsas tutaraq Xətai rayon icra hakimiyyəti tərəfindən ərazidə parklarla bağlı geniş miqyaslı yenidən qurma və abadlıq işləri aparılır. Artıq bir çox işlər yekunlaşmaq üzrədir. Bununla yanaşı, Heydər Əliyev parkında da genişləndirmə işləri aparılır. Xətai rayon icra hakimiyyətinin İctimai, Siyasi və Humanitar Məsələlər Şöbəsi müdürü Pənah İmanov Musava TV-yə verdiyi müsahibədə parkın genişləndirmə işlərinin tez bir zamanda tamamlanacağı və sakinlərin istifadəsinə veriləcəyini bildirib. Ümumiyyətlə, abadlıq quruculuq işləri çərçivəsində demək olar ki, rayonumuzun hər bir tərəfində müxtəlif ünvanlarda bu işlər görülür. Yəni, bu işlər çərçivəsi nədir? Yəni, deyək ki, abad məhəllələrin salınmasıdır, yenidən qurulmasıdır, deyək ki, küçələr boyu, Ayazar Avtoyol tərəfindən hər hansı bir küçə təmir edilirsə və onun ətrafında o səkilərdir, səkilərdə olan yaşı obyektləridir, onların müasir görkəmə salınması çərçivəsində işlər görülür. Ən əsası da ondan ibarətdir ki, deməli, abad həyətlərdir, parklardır, yeni parkların salınması, köhnələrin yenidən qurulması işləri həyata keçirilir və bunlardan biri də indi dayandığımız Heydər Əliyev parkıdır ki, bu park vaxtı ilə 2000-ci ildə salınmışdı. Ulu Öndər özü iştirak eləmişdi açılışında. 2007-ci ildə isə park əsaslı şəkildə yenidən quruldu və Ulu Öndərin vaxtı ilə həmin o yerdə ki, dayanıb çıxış eləmişdi, insanlarla görüş keçirmişdi, həmin o yerdə onun heykəli qoyuldu. Bu da bunun bir simvolik tərəfi də nə idi ki, o zaman, o görüş zamanı o dedi ki, mən Əhmədlini çox istəyirəm və icra başçısından Bakı Şəhər İcra Hakimiyyətindən xahiş edirdim ki, burada mənə bir ev versinlər. Mən buranı çox sevirəm, çox təbiəti, havası çox gözəldir. Elə bir ki, belə bir simvolik bu sözə cavab olaraq biz o vaxtı onun heykəli qoyuldu. Və Cənab Prezident də açılışında əlbəttə ki, yaxından iştirak elədi. Sonrakı zamanlarda da bu parkın qorunub saxlanması əlbəttə ki, bizim həmişə nəzarətimizdə oldu. İndi də hal-hazırda bu parkda genişləndirmə işləri gedir. Yəni ki, əvvəl parkın deyək ki, ərazisi 2 hektar idi. İndi artıq 6 hektara qədər qaldırmışıq və davam edəcəkdir. Hətta 8 hektara qədər bu işlər davam etdiriləcəkdir. Bu işlərin çərçivəsində nələr görmüşük? Deməli, əsasən burada baxımsız yerlər çox idi. Yaxud da insanlar tərəfindən qeyri-qanuni hasarlamalar aparılmışdı. Yəni yöndəmsin tikillər filanlar var idi. Bunların hamısını demək olar ki, təmizlədik, aradan qaldırdıq. İndi artıq gördüyünüz kimi bura xeyli sayda dekorativ ağaclardır, deyək ki, gül kolları da əkilibdi. Böyük bir ərazidə deyək, qazon əkilib, yaşıllıq zolaqları salınıbdı. İndi əsas da bu yaşıllıq zolağının bilirsiniz də, əvvəl salınmasından əsas önəmlisi odur ki, ona gələcəkdə qulluq xidməti təşkil eləməkdir. Onun üçün də önəmlisi birinci növbədə su xətlərinin çəkilməsidir. Birinci növbədə onu təmin edirik. Yəni, su xətləri çəkdik ki, yəni vaxtında həm ağaclara, həm bitkilərə, həm kollara, yəni ki, aqrotexniki xidmət yerində qaydasında olsun. Və bu, digər tərəfdən də burada indi nəzərdə tutulub ki, digər parklarda olduğu kimi, həm uşaqlar, həm böyüklər, həm gənclər, yəni burada həm idman qurğularının qoyulması nəzərə, idman meydançasının kimi, düğünləri uşaqların ən sevimli şahmat meydançasıdır ki, hər bütün məhlələrdə onu bizdən istəyirlər uşaqlar ki, o şahmat meydançaları tikirik. Digər və xüsusi işıqlandırma sistemini təmin edirik burada. Oturacaqlar qoyulur, güllüklər qoyulur, yəni həm böyüklərin, həm kiçiklərin, ümumiyyətlə, məqsəd burada vətəndaş məmnunluğunu təmin etməkdir və çalışırıq ki, bunları eləyək. Abadlıq işləri çərçivəsində yenicə adı dəyişdirilərək Azərbaycan milli qəhrəmanı Şəhid General Mayor Polad Həşimovun adını daşıyan küçədə eyni adda yeni park salınır. Xətai rayon icra hakimiyyətinin nümayəndəsi Pənah İmanov bildirib ki, bu park qəsəbənin mərkəzi parkı hesab olunur və gələn ayın 14-nə kimi tam hazır vəziyyətə gətiriləcək. Bu 44 günlük zəfərdən sonra əlbəttə ki, bizim də bununla bağlı bir neçə təşəbbüslərimiz oldu. Onun da biri oldu ki, biz rayon icra hakimiyyəti adından Bakı Şəhər İcra Hakimiyyətində müraciət ünvanladıq ki, Naximov küçəsinin adı dəyişilsin və şəhid generalımız Polad Həşimovun adı verilsin. Və bu təklifdə biz bulunduq və cavabında da aprel ayının 13-də Bakı Şəhər İcra Hakimiyyətinin başçısının müvafiq sərəncamı ilə
Bu küçənin adı dəyişdirildi. İndi hal-hazırda Polad Həşimov küçəsi adlanır. Bu küçədə əvvəllər də biz abadlıq işləri həyata keçirdirik. Ondan sonra isə daha da genişləndirdik. Hal-hazırda da Polad Həşimov adına park salınır. Bu parkın önəmi də ondan ibarətdir ki, təkcə bu park deyil, bu parka birləşən məhəllələr ki vardı, binalar ki vardı, onların həyətində də paralel işlər aparılır. Deməli, maraqlı bir məqam nədən ibarətdir? Bilirsiniz ki, hərbi qənimətlər parkı Xətai rayon ərazisində yerləşir. Yəni, şəhərin girəcəyi, rayonun girəcəyindən başlayır və Zəfər muzeyinin də tikintisi orada gözlənilir. Və Cənab Prezidentin tapşırığı ilə oranın da adı dəyişildi. Deməli, Nobel prospekti ilə Zığ yolu küçəsi birləşdirildi və indi 8 Noyabr prospekti adlanır. Və 8 Noyabr prospekti gəlir Naxçıvanski adına hərbi liseyin qarşısında dönür ki bu əraziyə. Naxçıvan o küçədə artıq deməli belə eləyir də 8 Noyabr prospektinin qutaracağından Polad Həşimov küçəsi başlanır. Və bu ərazidə də dediyim kimi həm Naxçıvanski adına hərbi lisey, sonra Ali Hərbi Məktəb, Heydər Əliyev adına Ali Hərbi Məktəb bu ərazidə yerləşir və bildiyiniz kimi o hələ Sovetlər dövründən də burada əsasən hərbiçilər çox sayda yaşayır və bugünkü günü də hərbiçilərin sayı bu ərazidə çoxdur. Bu parkın salınmasının əsas önəmləri nədən ibarətdir ki, bu yetişən nəslin gənclər üçün, uşaqlar üçün bu bir təbliğatdır, bu bir yaddaşdır. Yəni, günləri və buradakı bu kiçik balaca uşaqları soruşursan ki, bura nədir? Deyir ki, bura Polad Həşimov parkı olacaqdır. Və onlar artıq general haqqında kifayət qədər şəhidimiz haqqında məlumatı var. Və bu ərazidə, deməli, bu son vətən müharibəsi zamanı məhz bu ərazidə yaşayan 8 nəfər gəncimiz şəhid oldu, hərbiçimiz şəhid olubdu. Və indi bu parkda da, deməli, həm Polad Həşimovun, həm də o 8 şəhidimizin xatirə lövhəsi vurulacaqdır. Bununla paralel olaraq, həm uşaqlar üçün əyləncə və idman qurğuları, yəni gənclər üçün idman qurğuları, belə deyək, uşaqlar üçün əyləncə qurğuları, böyüklər üçün günlüklər, deyək ki, sonra uşaqlar üçün ən əsası ondan ibarət ən çox sevdikləri şahmat meydançasıdır, idman mini stadion tikirik. Demək olar ki, normal istirahəti təmin etməkdən ötəri tam şərait olacaq. Böyük bir əraziyə yaşıllıq zonası salınacaqdır, burada dekorativ ağaçlar əkiləcəkdir, dekorativ kollar əkiləcəkdir və mövcud olan bu gözəl ağaçlara da deməli, vaxtında aqrotexniki xidməti təmin etməkdən ötəri birinci növbədə su xətləri çəkilir. Sonra ərazidə asfaltlanma işləri başlayıbdır və bizim də tərəfimizdən rayon icra hakimiyyəti olaraq bütün xidmət sahələrinə müraciət etdik ki, kimin burada kommunikasiya xətləri ilə bağlı problemləri vardırsa da, deyək ki, dəyişməli olan dəyişilsin, bərpa edilməli olan bərpa edilsin ki, bir dəfəlik həm asfalt vurulanda, həm qazon vurulandan sonra da sonradan bunlar bir problem olaraq ortaya çıxmasın. Yəni, məqsəd birdir, vətəndaş məmnunluğu, vətəndaşlarımızın rifah halının yaxşılaşdırılması üçündür və bu işlər ümumiyyətlə Xətai rayon ərazisində davam etdirilir, etdiriləcəkdir də və şəhidlərimizin də adı həmişə bizim üçün ucadır. Əlbəttə ki, onların xatirəsi üçün də biz əlimizdən gələni edəcəyik.